Oktyabrın 22'sinde səhər saatlarında Ermənistan ərazisindən Azərbaycan ərazisi əməliyyat taktiki raket kompleksindən balistik raketlərlə atəşə tutulub. Düşmən tərəfindən səhər saat 07:00 radələrində Siyəzən rayonu istiqamətində 3 raket, saat 09:00 radələrində isə Qəbələ rayonu istiqamətində 2 raket və Kürdəmir rayonu istiqamətində 1 raket buraxılıb. Ermənistan silahlı qüvvələrinin hədəfi dinc əhali və mülki infrastruktur olub. Düşmənin raket hücumu nəticəsində tələfat yoxdur.